Salam. Axşamınız xeyir olsun, əziz və hörmətli izləyicilər. Hər birinizi xoş gördük. Dəyərli izləyicilər, əziz böyük ailəmiz, bugünə olan ikinci videomuzun çəkilişinə gedirik. Gedəcəyimiz ünvan ilk olaraq Bərdər rayonunun Balaqəcər kəndindir. O kənddə yaşayan az təminatlı bir ailə. Çoxlarınızın tanıdığınız ailə, Leyla xalanın ailəsi. Bugünkü çəkilişimizdə biz müraciət etdik gözəl, xeyirxah insanlarımıza ki, imkanı olan qardaşlar Leyla xalanın ailəsinə maddi köməkli etsinlər o ailəyə. Durumu, ailənin durumu çox aşağıdır və sağ olsun bizim Şəmkirli Habil qardaşımız, qardaş bizə elə 10 dəqiqə bundan əvvəl bildirdi ki, ailənin bir aylıq çörəyinin pulunu mən verəcəm və bunun üçün qardaş hesabımıza 3000 rubl vəsait yolladı. Biz indi gedirik Leyla xalanın ailəsinə və onun kəndində marketə, yəni Elgün qardaşın xalasının marketinə və bildirək ki, bu ailəyə bir aylıq çörək versin və pulu biz tərəfindən ödəniləcəkdir. Hesabımıza bir neçə şəxs maddi yardım yollayıbdı. Onları da qeyd edək, kimlər üçün maddi yardımlar yollanıbdı. Deməli, 10 manat Sumqayıt şəhərindən bizim mömin qardaşımız Əli qardaşımız yollayıbdı. Aygün xanımın ailəsi üçün 500 rubl Bərdə Fuad yolladı. 500 rubl bizim gözəl qardaşımız Bərdə sakini, Xəsirli kənd sakini Fuad qardaşımız Şəhriyarın evinin tikintisi üçün yollayıb. 1000 rubl Nijni Novqoroddan Asif qardaş yolladı. 500 Şəhriyarın evinə 500 rubl Aygün xanım. Deməli Nijni Novqorod şəhərindən bizim gözəl qardaşımız Asif qardaşımız. 1000 rubl Nijni Novqoroddan Asif qardaş yolladı. 500. Asif qardaşımız Nijni Novqorod şəhərindən yolladı 500 Şəhriyarın evinə, 500 Aygün xanımın ailəsinə və qeyd etdiyim kimi 2500 rubl Nijni Novqoroddan Cəlilabad rayonunun Üstəpə kəndindən qardaş yolladı Aygün ailəsi üçün. Deməli Nijni Novqorod şəhərindən Cəlilabad rayonunun Üstəpə kəndindən bir də qulaq asa. 2500 rubl Nijni Novqoroddan Cəlilabad rayonunun Üstəpə kəndindən qardaş yolladı Aygün ailəsi. Bəli, Nijni Novqorod şəhərindən Cəlilabad rayonunun Üstəpə kənd sakini 2500 rubl da Aygün xanımın ailəsi üçün maddi yardım yolladı. Dərmə ayrı kart yoxsa getdi? Yox, getmir. Ayrı kart yolla, 150-nə də ayrı karta yollayım. Dəyərli dostlar, əziz qardaşlar, xahiş edirəm ki, videolarımızı bəyənin, dəstək olun, bax bu kimi gözəl işlərimizə. İnşallah Aygün xanımın ailəsi üçün nəzərdə tutulan 400 manat hələ ki tamamlanmayıbdı, tamamlanır kimi aparıb bu ailəni yenidən sevindirəcəyik və bir neçə yardım verəcəyimiz ailələr var ki, Allahın izni ilə sabah ola bilsin ki, bax bunların hər birini həyata keçirdik. Buradan İqolnikardan satılır. Burada darvazaydı yaşan. İqolnikdən darvazaydı. Qapısı da vardı, açılıb örtülürdü. İqolnikinə görə satılır. 10 İqolnikinə görə satılır, bir də çürək. Haydi bana. Axşamınız xeyir. Gəlin adı ne deyəyim? Tərlan. Tərlan, bir dənə gəl yaxına zəhmət olmazsa.
Akşamınız xeyir olsun. Məsələsiz. Sağ ol. Gəl bəli, bura gətirəm. Siz gündəlik çörəyi hardan, hansı mağazadan alırsınız? Heydərdən də alırıq, Nailə xaladan da alırıq. Nailə xaladan. Bəli. Gündə nə qədər çörək? Gündəlik nə qədər çörək? Mən 1 manatlıq da alıram, səhər 1 manatlıq, axşam 1 manatlıq. Günə 2 manat. Hə. 2 manat yox, daha doğrusu. Günə eləyir, neçə dənə? 8 dənə. 2 manatlıq görür çörək sizə hər gün. Olur, bir dən görmür, təzədən təkrar bir də alıram. 2 manatlıq da elədirsə görmür. 2 manatlıq bəs eləyər təlan. Belə hə də yəni ekonomiyadan hə. Hə indi mən bir gün xalasına da nə deyir? Nailə xala. Gedirəm Nailə xalaya tapşıram. İnşallah. Tapşıram. Sabahdan. Oradan hər gün 2 manatlıq çörək götürəcək. Yəni tapşıracam təlan. Bir dənə çörəkdən başqa heç nə yox. Çörək, bir dənə çörək verilir. Hə. Ayda heç nə. Hər ay. İndi bu ay Şəmkirli Pavel qardaşımız. Bay, sizin elə bir çörək pulunuzu göndərdi. Bay, Habil. İndi gələn ayda Allah qoysa kim yollayarsa inşallah aparıb dükana verəcək pulun. Sizə yox. İnşallah. Dükana verəcək. Sən ha, gündə get 2 manatlıq çörəyini gətir uşaqlarına ver yesin. Sizin ailəyə bu günləri biz müraciət elədik. Bir çox qardaş və bacılar bildirdi ki, bəli, yardım edəyin, ailə dolansın. Yardımlarımız olacaq, ərzah yardımlarımız da olacaq. Digər yardımlar da olacaq. Uşaqların hətta əyninə, başına belə, corabına qədər. Alınır, dostu, uşaqdırlar. Eləcə, paltar qaşqın sıra vaxtında bunlara çox paltar vermişik biz. Bax, yanlarında deyəm, produkta vermişik, direktorda kömək eləyirik. Paltar vacibdir, qarınları doysun, Allah qardaşın canı sağ eləsin. Elə müraciətimizi eşitdilər. Allah sənə də kömək eləsin. Elə qarınları doysun, paltar vacibdir. Çünki niyə? Uşaq biraz nadir uşaqlardır. Bir gün geyindirsən, sabah o paltarı onun əyində görməyəsin. Elədir ki, qarınları doysun, nə edirsən deyər. Allah köməklər olsun. Əsas çörək pullarıdır. Gündə 8 dənə çörək. Hə, özüm 8 dənə çörək tapşırarız. Onda el gündə mən getmək, yedək marketə məndən. Gidik, burada yaxındadır. Yaxşı, gidik. Gidik. Oldu, sağ olun. Sağ olun. Allah köməyiniz olsun. Göndərəndə. Sağ olun. Yumurta istəsən, yumurta. Salam xala, hər vaxtın xeyir. Nə tərsiz? Xala, sizə bu Leylə xalanın kələsi var ha. Xanım, hə, xeyriyyə işi də bu. Elkan burada yardım edir. Leyla gün uşaqlarına dedim un alma. Gündəlik elə ki 2 manatlıq çörək pura pulum verəcək. Hər gün onlara. Yox, pulum biz verəcəyik. Koma, istəyirsiniz 60 manatlıq koma indi verək. İndi daha doğrusu verəmiyəm, kartdan gələ karta. Kartım varsa indi mən gətirərəm hər gün. Hə, sabahlarım ya bu su gün. Niyə yox, diş kartım. A problem deyil, yəni problem deyil. Ya sabah ya bütün ya elə axşam ya elə indi kartınıza vuraram. 60 manat pul vuracam anam. Ha. O ailəyə mart ayının 24-ünə qədər. Hər gün 2 daha doğrusu 25-inə qədər sabahdan etibarən hər gün o ailəyə 2 manatlıq çörək verəcəksən. Bir çörəyin pulunu verəcək. İndi olar ki ailə gəlib sizdən başqa nəsə alar, onu demirəm. Amma biz sizə göndərdiyimiz pul, verəcəyimiz pul. Yəşən, Allahın da olsun, neçə dəfələrdən borçların üstünə xətt çək. Neçə dəfələrlə bax onlar. Gəlir deyir ki, uşaq acdı, mənə şey, para çörək verir, aparım uşağa verim. Allah haqqı bütün veririm, işgö pul alıram ki. Yəni, gəl, neçə dəfələrdən borçların üstünə xətt çək. Allah köməyiniz olsun, Allah göndərən qardaşın da canı sağ eləsin. Gündəlik 2 manatlıq narahat olma. Onların 17 manatıma borcu. Mart ayının 25-inə qədər. Onlar pul verir. Nədir? Pulu, bibi, pulu 60 manatı məndədir. Bax, cibimdə, kartımdadır. Kartımdadır. Narahat olma. Elə şey, sabah çıxardı verərsən mən gətirərəm. Narahat olma. Nə deyirəm ki? Yəni qadansa sabahdan başlayaram. Sabah. Ayım, ay yaşa. Siyahı ilə də versin, sən də çəkilişlə qaçırsan. Siyahla verəndə olar ki, bir gündə 2 manatlıq yox, 3 manatlıq götürər. Orda ora belə ki, bir gün geri çəkilər. Gündəlik nə verdiyini çək. Onda bir ki, sən Azərbaycanda mən gələ düzgün adam tapamırsan. Yəni hesaba narahat olma. Allah razı olsun. Məndə bir qəpik yaramsılıq ola bilməz. Nə dediyimi elə adam var ki, 2000 borcu var amma heç bilmir. Onu mən özüm yazıb özüm vermişəm. İnanırlar da mən inanmış adamam. Allah oldu. Haqqı. Təhlil edirəm. Mənim kimi adamı Azərbaycanda taparsın. 3 manatlıq versə, yəni 3 manatlıq versin də. Verdə bir. İndi 2 dolar ki, birdən nəsə bir gündə. Yox, 2 manatlıq yeyirlər. Hə, yeyirlər 2 manatlıq ver. Mart ayının bir dənə dəftər qoysan
Onlara onlar üçün. Pulundan narahat olma. Yaşın sabah çıxarda verir gətirərəm. Yani sabah olmasın bir suyun olsun. Narahat olma pullar. An tarixini verdiyim şeyinə yazır. Pul kartımdadır. İndi banka geçsəm belə istəmirəm gedib banka bu kəndə qayıdam. Amma kartdan belə kartla var. Yox, narahat olma. Şeyə gətirərsən verərəm. Hə, oldu. Sabah suya da olsa pul verərsən də onda verərsən. Biraz üzr istəyirəm. Xalam yaş yerimiz var deyən dilxordu. Allah rəhmət eləsin. Bir də şey sənə tanımadı, bilmədi. Deyir, hə. Oldu xalam. Gələn gəldi biraz danışdı. Onca da ağır idi, üzr hesab elə. Hə, Allah bazar olsun. Narahat olma. Yaşar, həll edəcək. İnşallah, inşallah. Çəkilişimiz davam edir, çəkilişimiz. Bayram qardaşın bax bu gözəllikdə olan evindədir. Hər birinizdən xahiş edirəm, Azərbaycanımızın, böyük ailəmizin, gözəl insanlarının maddi dəstəyi ilə tikilən bax bu evimizin və bu gözəlliyə bir bəyənmə edəsiniz. Axşamınız xeyir bayram qardaş. Axşamın xeyir, Nuranə bacı, xoş gördük. Xoş gəlmişsən qardaş, xoş gəlmişsiniz. Dedik bir gedək Nuranə bacımızı bir yoxlayaq, görək. Yaxşı gəlmişsən. Nuranə bacımızın vəziyyəti necədir? Şükür olun, yaxşıdır. Hə, özünüzü necə hiss edirsiniz Nuranə? Yaxşı, laf yaxşı, ürəyin istəyən. Allah hamınızın ürəyinizi açsın, bizimki ürəyimizi açmışsınız. Bu səviyyə gəldi, çatdıq Allah. Hamınızın köməyiniz olsun. Hər amin, birinizin. Amin, inşallah. Dəyərli izləyicilər, hər şey, hər bir iş qaydasında, hər şey əla. Bayram qardaş özü necədir? Bu barədə məlumat versin. Adətən üzr istəyirəm, bayram qardaş deyil, yəni çay rəngsi çirlər deyə. Çayımızın rəngi beləncidir. Ona görə çayımızda biraz rəngi fərqli görə bilərsiniz. Baram, necəsən qardaş? Sağ ol, çox sağ ol. Özünü necə hiss edirsən? Bir şey. Superdə işləyirsən baram? Bərdədə. Nə iş görsən? Ağla işləyirdim, feyləş. Kimdən işləyirsən? Bacanama. Bir şey olur baram? Günlərikdən gedə 15 manat. Yorpuq da onun içində? Hə. Nə qədər yorpuq görsən? 1 manat ənə, 1 manat ənə, 2 manat. Günü 13 manat. Hə. Buna da bə sən nə iş görsən? İkinci gedirəm, o da ki, hələ ki, elə bir gün gedirəm, üç gün gedmirəm də belə, hə, işlər dayanıqda tıxcanım, pula getmir hələ ki. Amma gedəndə elə bil ki, səhər axşam çıxanda tezlənən, günə 500-600 yığıram. Bəsdir. Hə, hə. Allah bərək etsin. Sağ ol, Allah köməyiniz olsun. Allah bərək etsin. Sağ ol, Ayşan qardaş. Uşaqlarım da neyir, hardırlar? Heç nə aparam, yanımda otururlar. Bə indi hana? İndi çöldə oynayırlar, aşağıda. İsti su, soyuq su. Hə, hər bir şey qaydasındadır. Evlə bağlı bir çətinlik var? Yox, yox, yox. Bir dənə şeydə. Allah köməyiniz olsun, hər birinizin. Allah o qardaşlarıma, bazılarıma o qədər uzun ömür versin ki, canların sağlasın, qazaşların bolləsin. Allah onların həmişə evlatlarının üzün güldüsün. Amin. Allah sizə də dəyməsin, ayırışan qardaş. Amin. Hər birinizin Allah köməyiniz olsun. Bütün izləyicilərimiz də buradan hər birisin gec olsa da salamlayıram. Hər bir izləyicilərimizi. El bazında buradan hər birisinə bütün bazılarımı salamlayıram. Minnətdar. Dəmə. Gəl. Mama. Git gəl. Mama. Git. Mətbəximizdə necə, yeməklər pişəndə, çay hazırlayanda özünü həqiqətən də rahat, xoşbəxt. Elə rahat, elə rahat yaşayan qardaş. Allah hər birinizin gəlib köməyiniz olsun, Allah fidan bacıya dəyməsin. Hər bir qabımızı, qaşımızı aldı, verdi. Bu qoxlu meybinləri bir manatdan yığanlarında Allah hər birisinin canını sağlasın, Allah hər birisinin kömək olsun, qazaşları bol olsun ki, bizi bu qaydaya, bu dərəcə gətirə çıxartdılar. Heç inanmırdım ki, belə evimiz ola, eşiyimiz ola.
Allah hamısının canını sağ eləsin. Təşəkkür edirəm. Bugünkü birinci videomuzda bizim çıxışımızdan sonra rəylərə nəzər yetirdi və çox saylı hər bir deyərdim ki, rəy yazan izləyicimiz bildirdi ki, bəli, biz də hazırıq Günlər bacımız üçün də mətbəx mebeli və hamam ayaq yolu hazır olsun. Biz istəyirik ki, qoy tikilən evlərin hər birində tam şərait olsun. Orada yaşayan xanımlar qoy rahat şəkildə mətbəxlərində gündəlik çaylarını, xörəklərini rahat şəkildə hazırlasın. Necə ki, bunu Nuraynə bacımız rahat şəkildə hazırlayır. İnşallah yaxın aylarda Əlaqə qardaşlı xanımı Günlər bacımızda İnşallah Nuraynə bacı kimi evində gözəl mətbəxində hər işin rahat şəkildə edəcək. Bir şey ki, bizim hər birimizin 1 manatımızla elə orada da aksiya keçirəcəyik. Mətbəx mebelinə hərə 1 manat. Hərəmiz 1 manat verərik. Mətbəx mebeli alınar. Sifarişini da verəcəyik. Hazırlanana qədər ümid edirəm ki, pulu da hazır olar. Qoy hər işimiz gözəl, əla olsun. Tikilən evlərdə yaşayan insanlar rahat şəkildə yaşasınlar inşallah. Allah hər birisinin canını sağ eləsin ki, Allah olmayandan hamısına qismət eləsin, ayırışan qardaş. Amin. Allah sənə də canını sağ eləsin ki, belə çəkilişlər edirsən, imkan olmayan, çatışmayan ailələrə alıb verirsiniz. Allah hər birinizin canını sağ eləsin. Minnətdaram. Sizə qurbanlaram. Çox sağ ol, eləmə. Nəfərsiniz? Yaxşı, nəfərsiniz? Sağ olun. Narahat eləmədik ki? Yox, inşallah, xoşdur. Nəyəşi xətti umur sənin, maşallah. Çox sevələn, yaşanəm. Haytası xətti yaxşıdır sənin. Haytas deyəsən, riyaziyyatdan haberləşir. Allah xoşbaxt eləsin. Ancaq və ancaq baxanda ürəyi açılır, adam şad olur belə işlərimizə görəndə. Allah sizləri var eləsin, böyük ailəmiz. Yəni ki, məndən də yaxşı, məndən də çox sizlər baxıb, sevinir, ürəyiniz açılır. Necə belə insanlara şərait qurduğumuz üçün. Allah sizlərin hər birindən razı olsun, mətanətli olmayasınız. Çox sağ olun, yaşayın Allah qardaş. Allah həmşə evinizi avant edərsin. Çox sağ olun, xoş gəlmişsiniz. Allah hamısının köməyində dursun, bu cür şərait onlar yaradıb bizə. Allah hamısının min əvəzini versin. Allah onları neyli, necli milləməzsin. Allah köməklərində dursun, qazançları bol olsun. Ruzlərini Allah tala başlarından töysün. Sizlərin sayəsində deyirsən qardaş, siz də çox sağ olun, siz də çox əziyyət çəkmişsiniz. Allah hamınızın balanızı saxlasın, Allah başınızdan töysün. Təşəkkür edirəm. Biz bax bu görülən işləri tez-tez çəkməliyik, tez-tez göstərməliyik ki, qoy sizlərə dəstək olan insanlar baxanda görsün ki, bəli, siz həqiqətən xoşbəxt ailə oldunuz və sizi onlar xoşbəxtliyə çıxardıqdır. We'll be right back.
Qiymətli izləyicilər, əziz qardaşlar, videomuzu yekunlaşdırırıq. Sonda bu gün də kimlərin doğum günüdürsə, onları təbrik edib onlara Allahdan uzun ömür, can sağlığı arz edirik. Dünən bilməmişik, Günel balamızın Kərəm babasının doğum günü imiş. O baba ki, bu evi, bu gözəlliyi ərsəyə gəlməsində böyük əməyi olan bir babadır, bir gözəl, xeyirxal insandır. Doğum gününüzü gec də olsa Kərəm baba təbrik edirik. Sizə Allahdan uzun ömür, can sağlığı arz edirik. Allah Taala sizi hər zaman var eləsin. Siz ki bu ailəyə, bax bu gözəl gül ay parçası olan Günel balamızı öz balan qədər sevgi, məhəbbət, qayğı göstərmisən. Uca Allah bunun mükafatını mütləq sizə verəcək. Sizin balalarınız, nəvə, nəticəniz. Bax, bu körpələrə, bu gözəl ailəyə etdiyiniz hər bir yaxşılığı Uca Allah sizin qarşınıza çıxardacaq inşallah. Və digər bir doğum günü olan elə bu evdən tutmuş bütün görülən işlərimizə maddi yardımlar edən bizim fəxrimiz aprel döyüşlərin zamanı kəşfiyyat qrupunun üzvü Bərdə sakini Arzu Səlivovun bugün doğum günüdür. Bu münasibətlə Arzu qardaşımızı da təbrik edib ona Allahdan uzun ömür, can sağlığı arz edirəm. Arz edirəm ki, hər zaman yolun açıq olsun. Hər bir attığın addım sənə uğur gətirsin inşallah. Dəyərli izləyicilər, əziz böyük ailəmiz, çəkilişimiz sona çatdı. Uca Allah sizlərin hər birindən razı olsun. Bizi sona qədər izlədiyiniz üçün sizlərə sonsuz təşəkkürümü bildirirəm. Sağ olun, gecəniz xeyrə qalsın. Mən Sahil Tənha. Mən Elşad Zəkalı. Bu meyxanamızı Elşad Mustafayevin xeyirxah izləyicilərinə həsr edirik. Dərək Allah əvəzin dərdəli əmir xan əmi Xan ərəbli sərvanı neç olmasın dərdi qəmi Ağza bədən nazim dəfər bizdə yardım edir Rüfətdə çox yoxsulun ailənin olub əmdəmi Şəmkirli uşaqlar da çəkir yoxsul əziyyətini Zeyfəldən Azərində dammamışıq zəhmətini İrmaşlı Zülfiqar da çox ailəyə dəstək olub Şəmkirli eytiram da çox eyliyib hörmətini Lənkaranlı Samitlə Elşən köməkli edir Fərhadinə Mirəli dar gündə gərəkli edir Yadigarlə Məhəmməd balanın adını unutmarıq O qədər yoxsul evlərə onlar köməkli edir Masallı Ruslanın da çox dostlar qardaşımız Geyəcöl kəndini də unutmaz ki yaddaşımız Narunski şəhərindən çox köməkli eləyirlər Dar gündə kömək etdi çox həmvətən yoldaşımız Siz yardım etdiniz Azərbaycana fəxr eləyirik Dar gündə dayaqsız çox insana fəxr eləyirik Çox insan, çox ailəyə yardım edir Məşədi qardaş da hər zaman düz addım edir İlkində yardım edir, rahibdə dəstək olur Salman da öz köməyin əsir gəmir əncam edir Göy görün balcılı kəndi var, unutmarıq sizi Axışlı kəndi də çox yardım edir, deyim düzü Razəddinin dostları o qədər köməkli eləyib Sizinlə fəxr edirik, yürəklərdə qoyduz izi Şəmkirli polisi ilə yardım edən dostlarıdır Yalçın haqq insanıdır, özü də haqq səbəbkarıdır Kasıb qardaş o qədər əl tuturdu ailələrə Əl tutma qalıb əlidən, əli də haqq tərəfdarıdır
İmişlidən əmi var, tərəkəmədən ad eləyir. Fizulili əmi Moskvadan ürək şad eləyir. Beyləqandan əmi var, pensiyadan yardım edir. O qədər ailələrə əmilərim dad eləyir. Siz yardım etdiniz, Azərbaycana fəxr eləyirik. Dar gündə dayaqsız çox insana fəxr eləyirik. Cəllabatdan o qədər yardım edir bizlər üçün. Daşqında yardım edir, dəstək olur sizlər üçün. Rauf da bax, o qədər yardım sevən insandır. Siz də yardım etmişsiz yolda qalan gözlər üçün. Bizə də yardım edir Mingəçevir tək şəhərin. Gədəbəyli Nazimin itirmərik biz dəyərin. Sabit balan atası kömək eləyir, dəstək olur. Ramiz kimi qardaşın eşidib yardım xəbərin. O qədər yardım edirlər bizə Gürcüstandan. Səməd Şahverdiyev başda olmaqla hər andan. Natiqin evinə olar çox köməkli eylədilər. Versin Allah əvəzin istəyirin yaradandan. Gürcüstanın Muğanlı kəndi də çox kömək olur. Qardaban rayonu da çox ailəyə kömək olur. Bizə siz yardım eylədiniz, dar gündə unutmadınız. Ağ təhlə kəndi də çox bölgələrə örnək olur. Siz yardım etdiniz, Azərbaycana fəxr eləyirik. Dar gündə dayaqsız çox insana fəxr eləyirik. Yardım edir qürbətdən, Ramiz də Moskvadan, özə ayrı dövlətdən. Bugün Elbala üçün çox eyləyir yardımını. Çəkirik biz adını çox fəxirlə hörmətdən. Sonda bir qardaş var, qalmasın intizarda o. Qapsını Allah açar, qalmayacaqdı darda o. Tabilin çox böyükdür, hörməti uzatsanı. O qədər yardım edir, olsa da dörd divarda o. Bakıdan Nərgiz müəllimin köməyinə diqqət olub. O qədər yardım olub, dəstək edib, xidmət olub. Valeh bəylə Kəmalə xanım həyat yoldaşıdır. Elə çox yardım edib, çox ailəyə ibrət olub. Bir salam göndərəyin ki, Sumqayıt şəhərinə. İlqar müəllim dəstəkdi yoxsulların dərslərinə. O qədər yardım eləyib yoxsul ailələrə. Təşəkkür eləyək Laçının şahat rəhbərinə. Siz yardım etdiniz, Azərbaycana fəxr eləyirik. Dar gündə dayaqsız çox insana fəxr eləyirik. Kürdəmirli şahlar da kasıbların yanındadır. Rasim də yardım edir, əl tutmaq qanındadır. Sizinlə qurur duyub, adınızla fəxr edirik. Elçin də kasıblara yardım edir, canındadır. Qoblu Samir sənə şəfa versin, qoy yaradan. Olanda 2 manat da yardım edirsən hər an. İnşallah tez sağalıb, tez duracaqsan ayağa. Yenə də dəstək olub, yardım edərsən hər zaman. Qədrini biz bilirik, ucarlı qardaş duralım. Valeh də dərk eləyir, yoxsulların hər bir alım. Cehun Arxaqeniski şəhərindən yardım edir. Neçə ailə yardım görüb, başa çıx ayaq yalım. Əlizadə əminin hamı oxuyur rəhmətimi. Yoxsula dəstək olur, biz bilirik niyyətimi. O qədər kasıblara yardım edib əl tutdun. Qazanmışsan bu həyatda sən də öz zənnətimi. Siz yardım etdiniz, Azərbaycana fəxr eləyirik. Dar gündə dayaqsız çox insana fəxr eləyirik.
işkənceli zal yardım eyliyibdi hər aydan. Bu vüqar qardaşımız dəstək olur Göyçaydan. Əmi var Göyçaydan, öz köməyin əsir gəmir. Lütfi ilə bəxş eləsin uzayaradan haqsaydan. Tovuzlu uşaqları yardım edir qardaşlar. Qazaqdan o qədər olub dərqəmizə sirdaşlar. Coran boylu əmi vardanmamışıq haqqını biz. Əsir gəmir köməyin yardım edən yoldaşlar. Bizə Ukraniyadan dəstək olur qürbətdən. Bizim ən vətənimiz bir qanımız millətdən. Safiya balayla İlqal balada dəstək olur. Yenə də yardım edirlər bir ayrı dövlətdən. Asulu Mirdamət deyəndə ürək dönür dağa. İnşallah tapıb şafa tez duracaqsan ayağa. Yoxsula dəstək olub kasıblara yardım edib. Dar gündə sən çəkilib durmamısan heç qırağa. Siz yardım etdiniz Azərbaycana fəxr eyləyirik. Dar gündə dayaqsız çox insana fəxr eyləyirik. Saatlıdan rüfətin heç olmasın dərdi qəmi. O qədər yardım edir evlaqdan eyvazəmi. Ramin də dəstək olur çox ailəyə, çox bir evə. Kərəm də yardım edir, unutmarıq biz Kərəmi. Azəri İraşəhdə gözəl yazır sözlərini. O gözəl sözlər ilə qoy bürəkdə izlərini. Baxıram hər sözünün hikməti var, mənası var. Baxan hər izləyici çəkəmir gözlərini. Yaradan bəxş eləyib anaları cənnətdi bizə. Bax sevdə anamız da dəyərli ziynətdi bizə. Analar çox ailəyə yardım edir, dəstək olur. Anna anamızın da varlığı nimətdi bizə. Görək Allah tala versin Ruslanın qismətini. Kim danar lahiyədə Şəhliyarın əziyyətini. O sənin ibo balabı qoy qorusun uca yaradan. Yenə xəyyam kişi eyləsin sənin söhbətini. Siz yardım etdiniz Azərbaycana fəxr eyləyirik. Dar gündə dayaqsız çox insana fəxr eyləyirik. Dadaşda çox ailəyə kömək olur. Şahanə xanımın ailəsinə həmşə dəstək olur. Bayramda yardım edib çox ailələri sevindirib. Səninlə fəxr edirik çox insana örnək olur. O qədər əlaqsız evlərin olmuşuz əlacı. Nə qədər ailələrə kömək olur bu Leyla bacı. Sən Ubar bacının da biz haqqını danmamışıq. Yoxsula yardım etmişsiz, siz olmuşuz əlacı. Sevil bibi o qədər yardım edir, tutub durəl. Fatməyi Zəhradan qalıbdı kömək etmək əzəl. Yenə də Zeynəb bibi yardım edir, dəstək olur. Bir-birinə dayaq olmaq atalardan qalıb məsəl. Astaranı unuda bilməz axı yaddaşımız. Eli bacı o qədər yardım edir, sirdaşım. Sürü, çəkirəm ki, vəziyyətini görsünlər. Ki, yəni qonşuda çörək yiyirsən. Belə 5 ildə olur da bu dəfə. Əmir gördü. Biz bunlarda çox yeyirik. Elə mi? Hə, yox. Yəqin stolun xərcini yaşayıram, Süleyman çəkir. Qapıları tüstü olmasın deyə sizdə pişirir. Onda imkanımız bu sahil tənha yazır ver hələ çox insanımız. Mustafayev Elşən də vahiyənin rəhbəridir. Elşənlə fəxr eləyir cümlə Azərbaycanımız. Ac qabul doğma şəhər yardım edibdi çox yerə. Qarasu kəndi ilə fəxr edirəm başqa cürə. Kamil qardaşımız yardım edir, dəstək olur.
verər Allah əvəzin o Mehdi bizi 101-ə. Sizin üçün Allaha dua edib Elnarə bacı, Nuranə bacının da siz olmuşsuz tək alacı. Bu oğulların çatın vaxta yardım eylədilər, Şəhanə bacının da yardım olub ehtiyacı. Şəmkirli ehtiram öz adı ilə ad eləyib, O qədər ailələri çətin vaxta şad eləyib. Sənin adını çəkirik fəxri ilə, hörməti ilə, Öz halal əməyi ilə çox evlər avad eləyib. Siz yardım etdiniz Azərbaycana fəxr eləyirik, Dar gündə dayaqsız çox insana fəxr eləyirik. Ordubatlı dadaşın böyük hörməti yatsanı, Familə xanıma ev tikdirib verib ünvanı, Bu natiq qardaşın da evini tikib olub dayaq, Allah da uzun ömür verib sağ eyləsin canı. Siz yardım etdiniz Azərbaycana fəxr eyləyirik, Dar gündə dayaqsız çox insana fəxr eyləyirik.